başkomandanım, emir gözlerik. Ali başkomandanım, emir gözlerik. Kahraman askerik, alperenlerik. Kahraman askerik, alperenlerik. Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Oktyabrın 31-də axırıncı danışıq oldu. 8 saniyə danışdı mənə. Lebide dedim ki, səhsə Allah qorusun. Ondan sonra telefon ondan da söndü. Mənim ruhu şad olsun. Özüm getsəm də onun mən cənazəsini gətirməyə mən fəxirdim ki, belə bazı oğlu var imiş. O yaşıl ışıqda Bibi-Heybət mecidin qarşısına necə keçdim, ancaq o bilirəm ki, necə qışqırıb ağlayırdımsa, bütün insanlar ətrafımdaydı. Uşaq vaxtı burasında, almatur girmişdi burada, dikişin yerləri qalırdı. Belə aralarlar gördüm burada. Allah bütün şəhidlərimizi rəhmət eləsin, mənim qardaşım da acısındır. Qürurludur şəhid oğullardan danışmaq. Bəzən düşünürsən ki, hansısa bir fikri söyləyərkən qəhrəman oğullarımızın hünərini, vətənpərvərlik duyğularını lazımı şəkildə ifadə edə bilməzsən. Haqqında söhbət açacağımız şəhidimiz bugün milyonlarla insanın qüruruna çevrilən Azərbaycan ordusunun tarixinə yeni qəhrəmanlıq sənnaməsini yazan Cəfərov Səid Zəfər oğludur. Əgər bugün bu torpaqlar işğaldan azad edilməsə, gələcək nəsillər bizə nifrət edər. Son məktubunu belə yazmışdı bacısına şəhidimiz. Xüsusi təyinatlı qüvvələrin baş çavuşu olan Səid vətənpərvərlik, qeyrət simvoluna çevrilən bir ömür yol keçdi. Neçə-neçə şəhid kimi o da bu torpağa can Azərbaycan deyərək canını fəda etdi. Şəhid oldu. Vətən üçün hər kəsin cavabdeh olmasını yaxşı anlayırdı qəhrəmanımız. Üç rəngli bayrağımızın uca tutulması onun müqəddəs amalı idi. Vətən müharibəsinin ilk günündən döyüşlərdə olan Səid, Murovdağ, Füzuli, Cəbrail, Hadrut, Xocavənd, Tuğğurunda gedən döyüşlərdə fədakarlıqla vuruşmuş, Şuşa istiqamətində gedən döyüşlərdə isə şəhadətə yüksəlmişdi. Azərbaycan Prezidentinin sərəncamı ilə ölümündən sonra Vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunmuşdu. Səhidin o qədər xatirələri var ki, ürəyimdə o qədər Səhid uşaq vaxtından ilə seçilən uşaq idi. Hərbiyyətlə çox böyük həvəsi var idi. Sevdiyi sənətə də getdi, vətən uğrunda döyüşdü, axırda da şəhid oldu. Səhid həm tərbiyəli, həm gözəl evlad olub, axıllı evlad olub, mədəni qabiliyyətli. Təsəvvür uşaq vaxtı biraz nadiz uşaq olsa da, amma ona baxmayaraq davranışında hərəkətləri böyük adam kimi idi. Vaxt oldu, bəyədə gəldi Səhidi.
hərbi xidmətə getdi. Sonra getdi hərbiyə işləməyə. Sonra fikirməyə dedi ki, mama, mən ürəyimdə bir arzum qalıb. Mən çox yaxşı oxumamışam da, oxumaq belə mənim arzum olub, amma çox da dərslə evlə də maraqlanmamışam. Maraqlansaydım məktəbə girərdim. Sonra belə oldu, Səid o qədər hazırlaşmışdı ki, Səid indi dil bilirdi, Səidin bütün xəttə dəyişilmişdi, hər şey Səiddən müsbət. Bilməzdim ki, Səidin müharibə olacaq, bu müharibədə Səid də iştirak edəcək, axırda Səid olacaq. Düzdür, Səid yazıb, axıra qədər gedim, axıra qədər döyüşüm, amma yazmayıb Səid olum. Nə bilim, o da onu yəqin qismətə alın yazsıymış, bilmirəm. Axırda Səid məhz şəhid anası eləyəcəymiş, bir qəhrəman kimi şəhid olacaqmış. Mən bir söz demişəm, dedim, mənim evimdə bir qəhrəman böyüyüb, mən bundan xəbərim olmayıb. Düzdür, mən onları daima üçü də bilirəm vətənpərvərdir. Səid elə əsgər olub ki, həm vətəninə, millətinə, devlətinə, çox sadiq birisi olub. Mən onun fəxr edirəm ki, o belə bir oğul olub, belə bir evlad olub. Allah ruhun şad eləsin, yerin məkanın cənnət eləsin, bütün şəhidlərimizin qarşısında baş əyirəm. Ruhları şad olsun, yerləri, məkanları cənnət olsun. Elə bir ki, onlar bizim hamımızın evladımızdır. Vətən uğrunda canlarından keçiblər, can o qədər şirin şeydir ki, torpaqları azad elədilər. Yaxşı bir devlət görmək üçün, bizi yaxşı görmək üçün, onlar bizi üçün, bütün Azərbaycan xalqı üçün canlarından keçdilər. Allah ruhlarını şad eləsin, yerlərin, məkanların cənnət eləsin. Evladım olduğuna görə demirəm, o gözəl bir tərbiyəli evlad gedəndə də bacısına, qardaşına, devlətə, ölkəyə, xalqa xidmət eləməkdən daima yorulma. Onsuz da sonuzu deyirdi, ölümdür. İnsan elə, nətər deyim, ad qoymalıdır ki, elə deyirdi, hərəkət eləməli ki, daima tarixdə yaşamalıdır, öz vətəni üçün nəsə bir iş görməlidir. Müəllim olursan, yaxşı müəllim ol, ondan həkim olursan, yaxşı həkim ol, sən onların içində seçil. Bacısına, qardaşına deyirdi ki, zirvə olan yerdə aşağı yerinə kifayətlənmə, kafi qiymətlə kifayətlənmə. Çalış ki, o düzgün, yaxşı oxuyub keçəsən. Başqa ölkəyə ya da bu gedmişdi. Həmişə fikir verirdim, görürdüm. Gələndə oradan deyirdi ki, mama, mən deyirdim ki, orada tam biz fərqlənək. Bizim ölkə, bizim uşaqlarımız, bizim əsgərlərimiz tam fərqli olsun. Tam fərqli olsun. Bizə dedilər ki, Səid yaralanıb, yaralıdır, amma demə Səid şəhid olubmuş. Birisi yaralanıb, Səid amma gəl qayıdıb, əyağından, qolundan qəlpə yarası alıbmış. Amma onda gəl döyüşə Səid qayıdıb. Heç yoldaşlar onunla xəbərləri olmayıb. Çünki o döyüş gedən momentində deyirdilər, onlar danışırdılar ki, məsələn, heç vaxt deyir, danışdığımız kimi deyir də, orada o qədər döyüş deyir, elə gedib ki, heç deyir, döyüşə-döyüşə gedib hara çıxırmışsan, deyir, məsələn, başqa adamların yanına da, öz döyüşçülərimizdə, məsələn, bir-birlərinin istiqamət aldıqca uzaqlaşırmışlar bir-birlərindən. Hərə bir mövqe tuturmuş irəli getmək üçün. Səid amma Şuşada, onlar elə deyirdilər ki, məsələn, amma Səid axırda Şuşada şəhid olubdur, Şuşaya qədər. Arzusuymuş ki, Şuşaya qədər gedim, axıra qədər gedim. Torpaqlarımızı azalıyorum. Səid, bax, deyir, Şuşada, Mirovda döyüşüb, Füzulidə, Cəbrayılda, Xocavənddə, Tuğda, o Tuğ qəzəbəsinin alınmasında, Laçın dəhlizində. Mən bunları indi eşidirəm, deyirəm ki, amma heç vaxt o mənlə zənglədə danışdı, heç vaxt o döyüşdən mənlə danışmadı. Elə danışdı ki, elə mənlə hər şey yaxşıdır. Oktyabrın 31-də axırıncı danışığı oldu, 8 saniyə danışdı mənlə, dedi Zəyçad, mama, mən yaxşıyam, sən yaxşı olasan, özündən mağat ol, özüzdən mağat olun, yaxşı olasan, mənə zəhət çatmayacağım ama. Elə bir də dedim ki, Səid sə Allah qorusun, onun sonra telefon onunla da söndü. O, bu Səidlə heç vaxt danışa bilmədim, heç vaxt onun səsini eşitmədim. Düzdür, o mənim ürəyimdə daima yaşayacaq gözəl evlad, gözəl insan. Həmişə bizi yaxşı görmək istəyib, yazıb ki, nə olursa olsun, həyatınızda davam edin.
Her şeyi yaxşı qarşılayın. Ağlamayın. Adil. Birdən əgər ağa gün başıma bir iş gələrsə, mən gələ bilmərəmsə, sən mən niyə bir günləm qara bağlayınlar, niyəsə şəklin üstünə qara bağlayınlar. Görürsünüz, bizdə şəklin üstündə hamısında qırmızıdır. Heç vaxt deyib, mən elə qara rəydə heç nə del bağlamaq üçün ağa gün. Bağlasın da qırmızı bağlayarsın. Ona görə də biz nə elə düzdür, cəmata biraz qeyri-adi gələ bilər bizim hərəkətimiz, amma biz Səhidin dediklərini eləyirik. Səhidin dediklərini. Öz sənətinin vurğunu, öz sənətinə sadiq, devlətinə sadiq, millətinə sadiq. Səhid belə vətənpərvər oğul olub. Səhid anadan olanda nəfəs olmayıb o, süni nəfəs veriblər. Pərşən bir saat çalışıblar onun ayılması için. Allah onu da Səhidimə verdi, amma sonra da yəqin qisməti buymuş, aparacaq imiş o belə. O mənim gözümdə qəhrəman, bir igid, bir cəsur. Daima anasına, atasına, valideynlərinə hörmət eləyən. Heç vaxt onun bizə bəşdən bir səsini eşitməmişəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah onların ruhlarını şad eləsin. Bütün şəhid ailələrinə Allah səbir versin. O, onlar bizi bu gündə, məsələn 30 il alınmayan torpağı, onlar 44 gün aldılar. Onlar həmi şəhidlikdən izafə, bugünkü gündə xalqımıza gözəl güzaran yaşatdılar. Allah bütün şəhidlərə, valideynlərə səbir, şəhidlərimizə də rəhmət diləyirəm. Qaldı ki, onun iş barəsində biz heç onun o gedib nəsə bir işi görəndən sonra gəlib deyirdi. Biz onun heç Türkiyə gedməklə qəbərimiz olmadı. Onun ruhu şad olsun. Danışmaq və çətin. Allah sizin də köməyiniz olsun. Qarabağ müharibəsi şəhidlərimiz, qazilər haqqında çox sözlər demək olar, tarix yazdılar. Hər birisinə fəxr edirəm. Yəni, bacım oğlu başda olmaqla, onun sağlığında da, bugünkü gündə həyatda olmasa da yenə mən fəxr edirəm. Yəni, bizim başımızı uca tutub, onun valideynlərinə öz minnətdarlığımı bildirirəm, belə evlad böyüdüblər. Nəinki cəmi şəhidlərimizin valideynlərinin qarşısında baş əyirəm. İgid qəhrəman evlatlar böyüdüblər. Yəni bizim gələcək nəsil körpələrimiz yəni azad pravan yaşamağına öz canlarından keçdilər bunlar. Başdarlı baş komandan olmaqla hər birisinə fəxr edirəm. Tarix yazdı, həqiqətən güclüdür. Azərbaycan xalqı güclüdür, mərddir. Mən öz Azərbaycanlı olmağımızdan, Azərbaycan xalqından hamısından mən fəxr edirəm. Məni ermənilərə yəni susturduq. Öz yerin bilirlər ki, Azərbaycan xalqının qarşısında dayanmaq mümkündür. Necə ki, özləri deyir, qəhrəmanlarımızın adlarını çəkirlər, mübariz kimi, polad kimi deyirlər, güllərlə vururuq, üstümüzə durub gəlirlər. Həqiqətən də real elədir. Məsələn, bizim qazilər var, məsələn, hamısı elədir. Mən onların hər birisinə fəxr edirəm. Yəni 91-92 şəhidləri ilə də 93-ün hər birisi ilə. O vaxt onlar qabağını almasıydı müharibənin. Bugünkündə bizim bu səhət kimi şəhidlərimiz, balalarımız bizi qoruya bilməz. Körpə uşaqlarımız qoruya bilməz. Sözü var, uşaqları və kim qoruyacaq? O sözü vurğulayıb. Mən onu eşidəndə gördüm ki, dedim ki, halal olsun o bacı oğlu. Yəni, özüm geçsəm də onun mən cənazəsini gətirməyə zaman fəxr edirəm ki, belə bazı oğlu var. Biri zəyin vurdu ki, Səhidin dağısı dedim, bəli. Dedim, mən də yaralanmışam, ayın 26-sında Səhid mənə aşağıya təxir edib, qolumdan qısımdan sinaflı güllə salmışam, qospitaldayım, daxili qoşunların qospitalında, indi təxir olmuşam. Mərcəndən sonra ev edirəm, Biləcərdə görüşdüm uşağına.
O həqiqət çox köməkli elədi. Qolundan yüngül yaralanmışdı, əlin üstü buradan yaralanmışdı, dərin kəsilmişdi. Düşmən gülləsinə şəhid olmuşdu. Şəhidlər ölməz, vətən də bölünməz. Ali Baş Komandımızın canı sağ olsun, birinci başda, yəni onun sayəsində bizim birincisinin səhid kimi şəhidlərin sayəsində, Qarabağ qazilərinin sayəsində biz zəfər çalmışıq. Mən olan hər birisinin qarşısında, ailələrin, valideynlərin, yaxınların qarşısında baş əyirəm. Qazilərimizə Allah şəfa versin, zabitlərimizə, gizirlərimizə, çavuşlar hər birisinə Allah can sağlığı versin. Qardaşım mənim həm arxam, həm dayağım, dostum, sirdaşım idi. Düzdür, qardaşımın gedişiylə barışmıram, əslində çox ürəyim pis olur. Digər tərəfdən düşünürəm ki, Səid şəhiddir, qəhrəmandır. Adi insan ölümlə şəhidliyi arasındakı fərq çox böyükdür. Ölümdə insan özü ölümü gözləyir, şəhidliyi də tamamilə fərqlidir. İnsan özü şəhidliyə yüksəlir. Qardaşımın çox gözəl xarakteri vardı. Vətənpərvər idi, bir qəhrəman kimi idi. Və o qədər xatirələr var ki, elə bir ki, kamera arxasında mən o danışa bilmirəm də. Yəni, sizə o qədər o müsbət keyfiyyətləri tamamilə çoxdur. Bütün döyüş yoldaşları da deyir. Ondan sonra mən özüm də bilirəm ki, qardaşımla birlikdə uşaqlığımız bir yerdə keçdiyinə görə bilirəm, müsbət xarakterləri çoxdur. Digər tərəfdən vətən müharibəsi başlayanda Səidin xüsusi şücayəti olub, ilk döyüş yolu Murovdağ silsiləsindən Füzuli, Hadru, Cəbrayıl, daha sonra Xocavənd, Tux yaşayış mərkəzinə bayraq taxılandan sonra onlar yaralanır Səid orada, amma döyüş meydanı tərk eləmir, Şuşaya getmək onun ən böyük arzusu olur, Şuşaya yollanır. Şuşa döyüşündə də qəhrəmancasına şəhid olur. Orada düzdür, komandirin yaralı dostların qılası edir. Orada komandirin dediyinə görə. Sonuncu dəfə biz oktyabrın 19-unda əlaqə saxlamışıq Səidlə. WhatsApp-da danışa bilmirdik. Amma başqa bir proqram vardı, orada görüntülü danışdıq. Son vəsiyyətləri bu idi ki, Səidin, məni yaxşı xatırlat, bir də ki, mənə dedi, amma mən onda onu ciddiyə almırdım. Yəni, o qədər səmimi, o qədər pozitiv avralı idi ki, döyüş vaxtında da. Heç demirdi ki, mən hər şey çətindir. Yəni, mən müharibən sərt üzün hiss edirdim şəhidlər olanda. Amma Səid həmişə onu mənə necə təsvir edirdi. Hər şey yaxşıdır, hər şey qaydasındadır. Biz qələbə çalırıq, zəfər çalırıq. Yəni, bura azad olundu, ora azad olundu. Son, yəni, görək də vaxta az qalıb, ürək inşallah bitəcək. Yəni, bunların vədini verin, mən də sağ-salamat inşallah qaydacam. Amma oktyabrın 19-unda belə danışmırdı. Çünki o zaman Səid öz dostun şəhid vermişdi, iki dostu şəhid olmuşdu. Ona görə də hiss edirdim ki, haradasa qisas hissi onu çox boğur. Səid çox dostuna, vətəninə, millətinə çox sadiq insan idi. Səid həm vətənin, millətini çox sevirdi və sonuncu yazışmasında da belə bir şey vardı. Sentyabr ayının 26-sında mənə sağollaşıb. Orada deyir ki, mən döyüş başlayır, mən gedirəm və gələcək nəsillər bizə nifrət eləməsin, torpaqlar azad olunsun bu misiyanı və mən geri qayıtmasam da narahat olma, şəhid olsam mənim adımı yaşad, maksimum dərəcədə mənim üçün yəni necə deyim, bioqrafiyamı, tanıtımını elə, yəni duyğusal anlara qapılmadan, yəni mən özüm istəyərək gedirəm bu yolu. Bilirsiniz, əslində o şeylər məni biraz rahat tutur, amma sonuçta yəni mən bir bacı kimi həm qardaşımı, həm dostumu, həm arxamı, həm də biz birlikdə Bakıda yaşamışıq deyənə. Ona görə Səidlə mənim xatirələrim daha çoxdur, nəinki rayonda. Mən əslində bütün rayonumuzdan, Nefsal rayonundan, bütün Azərbaycan xalqından istəyirəm ki, bütün şəhidlər əslində unutmasınlar. Onlar bizim azadlığımız, bizim xoşbəxtliyimiz üçün canlarından keçiblər. Bizim də misiyamız, həyatdakı misiyamız onları yaşatmaq olsun. Başqa şəhid qardaşlara da baxanda mən özümü borclu hiss edirəm. Beynəlxalq təlimlərdə də Türkiyədə təlimdə iştirak edib Səid. Türkiyədə təlimdə takdir belgəsi alıb, yəni fəxri fərman alıb. Orada Ali İhsan Ərsoy tərəfindən fəxri fərmanla təltif olunub. Bordo belələrin kursunu keçib. Səid həm
Azərbaycan dilin, həm də türk dili, erməni dilin, bir də rus dilini öyrənirdi və döyüşdən qayıdandan sonra Belarusiyaya təlimə gedəcəkdi. Təəssüflər olsun ki, qardaşımın həyatı və arzuları yarım qaldı. Düzdür, bu, bunun şəhidliyi çox istəyirdi və həmişə istəyirdi ki, bilirsiniz, insan dildi öləcək, amma şərəfli şəkildə bu dünyadan getmək. Xatırlanmağı və tarixdə qalmağı çox istəyirdi və o bu arzusuna çatdı. Və bir də deyirdi ki, mən istəyirəm ki, dəfn olunanda, məsələn, o çox-çox baxırdı, ən axırda mən onun telefonuna baxıram YouTube-da, Samit İmanovun dəfninə baxıb. Orada YouTube-da baxanda tarix düşürək, hansı tarixdə açıb baxıb. O da Şuşada baxıb, dostu da təsdiqlədi. Mən yəni dəqiq bilmədiyimə görə bu haqda heç bir yerdə sujetdə danışmamışam. Amma həqiqətən də sonuçta Samit İmanova baxıb. Onun kimi Samit İmanov da 2016-cı il aprel döyüşlərində milli qəhrəmanımızdır da. Yəni onun kimi də divara öz adını yazıb, o öz qanı ilə yazıb, baxa, ana vətən divara. Yəni Səid də onun kimi. Bilirsiniz, məncə bütün şəhidlər sonuçların sonucu görürdülər və hər şey gözü almışdılar. Və hər bir şəhidin də şəhid olmamışdan qabaq onların da özlərinin bir qəhrəmanı var. Bütün gün onlara baxanda, məsələn, qəhrəmanlara baxanda, şəhidlərə baxanda deyirdi ki, Mübariz İbrahimovu görürsən, filancəsi görürsən, şəhid oldu. Yəni, heç bir vaxt, məsələn, bu döyüşdən öncə biz şəhidlərə öz evimizdə laqeyd yanaşmamışıq. Düzdür, bu cümlə üçün çox ağrılıdır. Həqiqətən onun haqqında danışmaq mən fərqli şəkildə istəyərdim olsun. Yenə də qürur vericidir, amma yenə də sonuçda ağrılıdır. Bir də deyirdi ki, mən dəfin olanda istəyirəm izdiham olsun. Həqiqətən də elə bir şey oldu. Döyüş yoldaşı var, sonuncu dəfə yaralananda bəs döyüş yoldaşı yanında olub, deyir ki, dedim, mən sonuncu nə söz olub, deyib ki, mən əlayam və əla işarəsində göstərib şəkildəki kimi. Sanki o bilirdi hər şeyi qarşı, yəni öncədən gördüyünə görə o şəkillərdə çəkdirmişdi ki, xatirə qalsın. Rayondaydım, dedilər ki, burdan Paparində, əslində bilirmişdi uşaqlar, sadəcə mənə demirmişlər. Dedilər, yaralanıb, Paparində bir oğlan var, xüsusi təyinatlarda, üzü falan görünmür, bəs yaxınlaşın ora, gedin, bəlkə sən hansısa izlərindən, xaldan falan bilərsən ki, qardaşındır. Elə mən gəldim, çatdım. Ələtdə olanda atam zəng elədi ki, geri qayıt, amma səbəbi demədi nədir. Təkrar zəng eləyəndə daim artıq ağlayırdı. Mən də hiss eləmirəm o yaşıl ışıqda Bibi Heybət Mecidin qarşısına necə keçdim, ancaq o bilirəm ki, necə qışqırıb ağlayırdımsa, bütün insanlar ətrafımdaydı. Demişdi ki, mən şəhid olandan sonra mən gələ bilməsəm əgər qələbə paradına. Bunu oktyabrın 19-unda demişdim mənə. Mənim ən son, mən formamı giyinərsən, mən də bilirəm, axı çox formaları evdə deyildi, bir forması vardı, bu forması, bu bilətqasın. Dedi ki, gələn onu giyinərsən, qələbə paradında iştirak edərsən. Həmən momentdə onu ciddi almadım, gülümsədim ki, yəni bura qədər gəlmişsən, inşallah sağ salamat gələrsən. Amma özü də hiss edirmiş ki, Şuşa döyüşləri biraz çətin olacaq. Orada da Səid ayın 9-unda şəhid olur. Düzdür, mən Səidlə qürur duyuram, fəxr eləyirəm ki, mənim elə qardaşım var, vətənpərvər, savadlı, təvazükar, mərifətli, çox mərifətli. Yəni, təqiqətən tarixə çevrildi, düzdür. Bilirəm ki, insan əbədi yaşayan deyil də, ölümsüz deyilik, hər birimiz öləcəyik. Amma Səid şərəfli getdi, amma ömrü qısa oldu. Yəni, sonuçta bütün şəhidlərin ailələrinə səbir diləyirəm. 44 günlük vətən müharibəsi dövründə, torpağımızın, xalqımızın azadlığı uğrunda, şərəf və ləyaqətini həmişə hər şeydən uza tutan, tarix yazan Mirsəqoğlu kənd orta məktəbinin yetirməsi Səid Zəfəroğlu Zəfərov haqqında söz demək mənə də nəsib oldu. Məktəbdə oxuduğu dövrdə Səid özünün davranışı ilə, mədəniyyəti ilə, vətənpərvərliyi ilə, hamının səmimiliyi ilə, düzgünlüyü ilə hamımızın diqqətini cəlb etmiş, müəyyən müddətdən sonra özü hər bir hərəkəti ilə hamını özünə cəlb etmiş bir qəhrəmana çevrilmişdir.
böyük Azərbaycan xalqının yaddaşında həmişə bir qəhrəman evlad kimi qalacaq. Biz onunla fəxr edirik, gurur hissi keçiririk. Çünki bizim belə bir şagirdimiz var, məktəbimizin yetirməsi var, kəndimizin yetirməsi var. Demək olar ki, bizim məktəbimizdə ilk şəhiddir. Bütün şəhidlərimiz, demək olar ki, bizim hamımızın evladlarıdır. Biz onlarla fəxr edirik, gurur hissi keçirdirik. Bostanda tağım ağlar, basma yarpağım ağlar. Nə qədər canım sağdır, özüm ağlaram. Ölsən torpağım ağlar. Deyən ananın qarşısında baş əyirəm. Çünki ana ömür boyu xatirələrində öz evladını yaddaşında saxlayacaq. Həmişə onlar bizim qəlbimizdə qalacaq, tariximizdə yaşayacaq. Məktəblərimizdə anılır. Ad günündə, məsələn, biz onun 40 günündə, ad günündə, hər birində şagirdlərimizi yığıb onun məzarı üstünə gedirik. Bundan qabaq da bizim məktəbin adını daşıyan birinci Qarabağ şəhidi İlqar Səfərovdur. Mən neçə illər onun getmişəm. Uşaqlar sinif rəhbəriyəm, aparmışam uşaqlar. İndi də artıq bizim öz məktəbimizin şagirdi yetirməsidir. Onun xatirəsi bizim qəlbimizdə həmişə qalacaq. Allah məkanın cənnət eləsin. Ata-analarına, bütün qohum-əqrəblərinə Allahdan səbir diləyirəm. Özündən çox-çox yaşlılarla yaxınlıq eləyirdi. Dağ başında tənha olub ağlayar. Qəhərlənib ağlayan kim, dolan kim. Öz ətrini ayına gül budaqda saxlayar, qönçəyikən. Soyuq məzarda qalan kim. Sevgi özü hər nimətdən ballıdır. Həsrətindən sinən başı dağlıdır. Həyat elə başdan başa yallıdır. Bu yallını oynayan kim, çalan kim, qönçəyikən. Soyuq məzarda qalan kim. Bu həyat doğrudan da elə yallıdır. Bunu təsəvvür etmək üçün, bunu başa düşmək üçün Qobustan qayalarına getmək lazımdır. Bax, orada şəkillər çıxır, görürsən, gedəndə kənardan görürsən, üç dənədir, beş dənədir, yaxınlaşırsan, görürsən, artır. Bu mənim subyektiv fikrimdir. Bu, mənə elə gəlir ki, bu insanların bu dünyaya gəlişidir. Bax, orada birləşmələr var çələ barmağından. Bu insanların bir-birinə olan birliyidir, qayğışı, səmimiyyətidir, mehribancılığıdır. Hər şey də mehribancılıqdan irəli gəlir. Ocağın dərdini gözündən soruş, bulaq quruyubsa gözündən soruş. Hər kəsin dərdini özündən soruş, payızdan soruşma qışın dərdini. Hər kəsin içində öz ürəyi var, ağrısı var, acısı var. Neyini? Bu da bizim taleyimiz, qismətimizdir. Yəni bu anlarda biz yaşayırıq. Amma necə yaşayırıq? Çox. Bir gözümüz ağlasa da, bir gözümüz gülür. Çünki bu balalarımız öz qanları ilə tarixin salnaməsini yenilədilər. Deyir, Məmməd Bağır vermədi ömrü hədər, 30 ildə çəkir hər gün qəm kədər, şəhidlərə, ölənlərə, dünyasının vaxtlı-vaxtsız dəyişənlərə bircə kəlmə söz gərək. Rəhmət demək, rəhmət demək hər şeydən əzəldir, əfsəldir, həm də gözəldir. Bəli, dünyasının vaxtlı-vaxtsız dəyişənlərin ruhu qarşısında baş əyib, onlara onu tanrıdan qəni-qəni rəhmət diləyirəm. Bu şəhid balalarımıza deyirəm, deyir, şəhidlər ölməz, vətən bölünməz. Pulunu, malını, dövlətini, varını itirimsənsə, həyatda heç bir şey itirməmsən. Çünki onu sən özün qazanmışdın. Yox, doğmaları, yaxınları itirmsənsə, əzizləri itirmsənsə, səadətin 50% itirmsən. Yox, sabaha yaşamağa inamı itirmsənsə, deməli, orada qəbirdə uyuyan 50 il ölü ilə səndə fərq yoxdur. Bəli, bu balalar ona görə bizim üçün hər zaman, hər an əziz olmalıdır ki, bizə sabaha yaşamağa inamımız artırdı. 5-ci sinifdən Səidin sinif rəhbəri oldum və ilk olaraq müəllim sinif rəhbəri deyək ki, uşaqları tanımağa, daha çox tanımaq istəyir, yəni sinif rəhbəri olduğu sinifdə. Və Səid mənim yadımda necə qalır o vaxtlar 5-ci sinifdə? Bax, Səid səliqəli, sakit, təmkinli, çox tərbiyəli, mədəni və elə bil ki, onun saflığı üzünə simasına gəlmiş, hopmuş bir şagird kimi qalıb yadımda. Biz müəllimlər şagirdlərə tövsiyələr edirik, tərbiyələr veririk. Bax, Səiddə o xüsusiyyətlər öncədən toplanmışdı. İllər ötürdü,
təbii ki, Səiddə yeni xüsusiyyətlər meydana gəlirdi. Davranış xüsusiyyətlərində təkmilləşmək oldu. Sonra yoldaşları ilə ünsiyyət, çox gözəl ünsiyyət yaratmağı bacarırdı. Daha sonra, bax, Səid qarşılıqsız hörmət eləməyi, qarşılıqsız yardım eləməyi bacaran şagirdlərdən idi. Və nəhayət böyüdücə, bax, onda bir yuxarı siniflərdə deyim ki, bir mərdlik deyilən bir xüsusiyyət meydana gəldi. Təbii ki, orada o mərdlik nə idi? Söz mərdliyi idi. Sözü incitmədən üzə demək xüsusiyyəti, bax, Səiddə onu yoldaşlarından fərqləndirən bir xüsusiyyət idi, müsbət xüsusiyyət idi. Və 11-ci sinifi qutardı, sonra hərbi xidmətə getdi. Təbii ki, bütün müəllimlər kimi sinif rəhbəri daha çox onlarına maraqlanır, soraqlaşır və dedilər ki, Səid hərbi xidmətdən sonra hərbi yolunu seçibdir və müddətdən artıq Gəncədədir, xidmət edir. Və ara sıra soraqlaşırdıq Səid haqqında məlumatımız olurdu, belə olurdu. Yəni, Səid oradadır, Səid, yəni Türkiyəyə getməsindən də xəbərim yox idi. Və kəndə də çox az-az gəlirdi, məktəbə də çox az-az gəlirdi. Çünki bu, yəqin ki, onun peşəsi ilə əlaqəli olurdu. Bizim gözlədiyimiz Şuşanın alınması xəbəri bizi sevindirdi və çox keçmədi ki, bir kədər xəbər də əvəz elədi. Və dedilər ki, kəndə şəhid gəlir və bu şəhidin Səid olduğunu eşidəndə sanki biraz dondum. Əvvəldən axıra qədər olan bütün xüsusiyyətləri canlandı gözümün qarşısında. Hər bir yolunu seçmək, könüllü olaraq cəbhəyə getmək, qəhrəmanlıq görkətmək, bir qismət olaraq şəhid olmaq cəsarətli mərd insana xas olandı. Və bütün bunlar da hamısı Səiddə toplanmışdı. Niyə təəssüf elədim? Təəssüf elədim ki, niyə bizim bəxtimizə erməni kimi xəstə xislətli qonşular düşdü? Niyə bizim bəxtimizə öz əzəli torpaqlarımız uğrunda müharibə aparmaq düşdü? Niyə bizim bəxtimizə öz ata-baba, ata-babalarımızın ayaq qoyduğu torpaqlara, onların mərd oğullarının, mərd nəsillərinin qanı töküldü. Və bu günləri biz, Qarabağ bizimdir deyiriksə, Şuşa bizimdir deyiriksə, torpaqlarımız azaddır deyiriksə, bunun səbəbində, bunun əsasında təbii ki, bizim lider siyasətçimiz, prezidentimiz dayanır. Bütün qüvvəsi ilə Azərbaycanımızı dünyaya tanıdan qüvvətli ordumuz dayanır. Öz qanları ilə mənfur ermənilərin gəzdiyi torpaqlara həmişə azadsan sözünü yazan şəhidlərimiz, qazilərimiz dayanır. Səidə desəm ki, ucalıqda ol, təbii ki, Səid ucalıqdadır. Desən, məkanın cənnət olsun, Səidin məkanı cənnətdir. Sadəcə deyə bilərəm ki, bax, Səidin üzünün gülərliyi ruhunda yaşasın. Səid kimi şəhid olan o cəsur evladlarımız da haqlarını bizə halal eləsinlər. Hərbiyə getməmişdən qabaq başda olanda mənə göndərdi kəndə. Get kəndə rayonuna səfər və riyadu yazdır. Getdim, yazdırdım. O kimi dedi, gəl Bakıya. Gəldim Bakıya, sənətlərim də hazır idi. Ad günümdə tort aldı gətirdi. Oturdu, tortdan yedi, elədi. Şəkil yad çəkdim ki, çay içiri, gət sağ şəhəri gezə. Mən deyiz, birdən ki, bu deməmişdək mənə sağ şəhəri gezə. Biz inanmırdıq, mən orada mən işdən çıxdım, getdim ora baxmanda. Çağırdılar ki, belə qardaş da gəlsin, baxsın. Gəldim, baxdım, tanımadım. Saç, saqqal, amarı. Ona görə hiç tanımadım, ona görə mən inanmadım ki, budur. Dedilər ki, ola bilməz də budur, odur da. Onda da uşaq vaxtı burasında, almatur girmişdi burdan, dəmir girmişdi, buradan kəsmişdi. 7 kişinin yerləri qalırdı. Əlimi belə vurmaq istəyəndə qoymadılar mənə, dedilər özümüz eləyəcək. Belə aralıqlar gördüm bunu. Amma elə bir ki, gülürdü də Allahım da. Şəkillərdə özü gördüyünüz kimi, nə bilim, tapıtın və üçün elə gülürdü.
yani böyle. Biz gözlemezdik ki böyle yolda 9 yıl neydi ki bu tarihten muharebe kurtarmıştı. Biz gözlemezdik ki böyle olsun. Yani Allah bütün şehitlerimizi rahmet eylesin. Benim kardeşim de olan içinde. Torpaq nəfəs aldı şəhid qanı ilə. Sanki rahatlığına qovuşdu. Səid kimi igidlərin sayəsində 30 illik zaman məsafəsində dinclik bilməyən, işğal altında olan cadarlanmış 20% Azərbaycan torpağı yenidən öz sakinlərini ağuşuna aldı. Bugün onların hər birinin həyat yolu bizlərə, yetişəcək gələcək nəsillərə bir nümunədir. Ərənlik kişilik məktəbidir. Vətən ucalığı, vətən sevgisi bu oğulun ömür yolunu yarımçıq qoysa da, ona əbədi yaşamaq hüququnu verdi. Əfsanələşən bir ömür payı qismət oldu Səidin. Qəhrəmanlıq zirvəsinə yüksələn şəhidimiz zirvədən enməyəcək bir yüksəklikdə özünün əbədi məşəlini yandırdı. Gözlədim, gözümün kökü saraldı. Vəfalı tərlanım, neçin gəlmədin? Hansı gül ətrisə uzaqda qaldı? Bənövşəm, reyhanım, neçin gəlmədin? Yeganə sərvətim, dövlətim varım. Gəlsən, gül açardı beton divarım. Üzümü yandırar sevinc yaşlarım. Yaralı ceyranım, neçin gəlmədin? Qırdı qayaları dişdirnaq ilə, sevindi bax saldıq qolbudaq ilə, şirin salxımından hələ bir gilə, dadı dad miyanım, neçin gəlmədin? Ey mənli divanım, açıq asimanım, solğun kəşkəsanım, bağrı odlananım, yuxuda həyanım, Allah qapanmış Quranım, neçin gəlmədin, neçin gəlmədin, neçin gəlmədin?